Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Masazır qəsəbəsi Yenibaş yaşayış kompleksində 4 otaqlı təmirli mənzil satışa çıxıb. Mənzil 3 otaqla 1 otağın birləşməsindən düzəlib. Bura qonaq otağıdır. Mənzildə ümumiyyətlə 2 dənə sanitar qovşağı var. Bura kladovkadır. Bura birinci sanitar qovşağıdır. Otağın biri mətbəx, studiyadır. Burada da qonaq otağı kimi istifadə olunur. Mənzil skvaznoydur, yanı yer çəkəndir, hər iki tərəfə baxır. Açıq balkonu var. 8 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Bura uşaq üçün olan yataq otağıdır. Da böyüklər üçün olan yataq otağı. Burada da bir dənə sanitar qovşağı var. Mənzilin bir tərəfi də bir qeyd etdiyim kimi arxaya parka baxır. Kanalımıza abunə olmayı unutmayın, buyurun.